Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Selam siz aziz ve değerli El Zehra kanalının izleyenlerine Şebelayı Muallam Beynül Haremeyn. Çenar-ı Cevar-ı Hazreti Seyyid-i Şehada Aleyhisselam, Çenar-ı Cevar-ı Hazreti Gemer-ül Eşire, Gemer-ül Munir Beni Haşim, Ebul Fazil Abbas Aleyhisselam canlı surette bura Kerbela bernamesiyle yetişmişik. Sizlərin xidmətinə ta sizin ürəklərinizi gətirək Kərbəlayı Məhəlləyə və Kərbəlayı Məhəlləni gətirək sizin evlərinizə. Cəmadiyyəl əvvəldir, əyam Fatimiyyə, əyam şəhadəti Həzrəti Zəhra salamullah əleyhədir ki, üçüncü şəhadətə yaxınlaşırıq və Beynül Hərəmeynlən Ərtəş bu təksin tərəfindən Seyyid-i Şühədə Aleyhisselamə, Qəmər-i Munir-i Bəni Haşimə başsağlığı veririk. Proqramın əvvəlində salam veraq Seyyid-i Şühədə Aleyhisselamə, salam veraq Qəmər-i Munir-i Bəni Haşim, Əbul Fəzl Abbas Aleyhisselamə qeydaq cəla xidmət. Sallallahu aleyk, ya Mevla, ya Əbu Abdillah. Esselamu aleyke ibn-i Resulillah. Esselamu aleyke ibn-i Emir el-Muminin. Esselamu aleyke ibn-i Fatimetu Zahran. Esselamu aleyl Hüseyin ve ala Ali ibn-i Hüseyin. Ve ala avladi Hüseyin ve ala ashabi Hüseyin. Sallallahu aleyk ya Mevla ya Qəmərül Əşirə. Selamu aleykəm ibn Əmir el-Muminin. Selamu aleykəm ibn Ummul Benin. Selamu aleykəm ya Qəmərül Münir Bəni Haşim. Selamu aleykəm ya Əbəl Fəzlil Abbas. Selamu aleykəm ya Babəl Havayiz. Bəli, salam verdik Hazreti Seyyid-i Şühada Aleyhisselamə, salam verdik Hazreti Qəmər-i Munir Bəni Haşim, Əbul Fəzl Abbas Aleyhisselamə. Bu gündə bir ayrı mövzuyla sizlərin xidmətindəyik ki, cavabı Vəhhabiyyət, o şübhələrin ki, Vəhhabiyyət 1400 ildir şübhə salıblar başlarında. Əbu Bəkr, Ömər, Osman, Ayşə idi və yetişib indi əlbəl Vəhhabiyyətə və Vəhhabiyyət bu şübhələrə damən vırıblar və günbəgün bu şübhələri deyirlər risanələrində, fəzahay məcazdə və mütəəssifanə bir teydad zahil şiyənumalar bir teydad cahil əmam-ı besərlərdən bu şübhələri bazqu elirlər, buləndqu olublar Vəhhabiyyətə. Çin, bugün inşallah neçə morid xidmətlərizə ərz eləyəcək ki, şirkinə mənədi, müşrik kimdi və aya vaqən şiyə müşrikdi, ya müşrik xud Vəhhabiyyət dilər ki, bu proqramda inşallah xidmətlərizə söhbət olunacaqdır. Bənamənin əvvəlində xidmətlərizə ərz elədim ki, bu şübhələr indinin şübhəsi deyil. Bu şübhələr 1400 ildə vardı. Bir vəxti də az idi, bir vəxti də çox idi və indi də bəstər fərahəm olubdu bilələrinə və şübhələri salırlar ki, aya baqən şiyə ya Zəhra demaqla, şiyə ya Əli demaqla, şiyə ya sahibəzman demaqla, şiyə ya Rəsulullah demaqla, aya baqən müşrikdir. Nə dəlillə bu Vəhhabiyyət şiəni müşrik xitab edirlər və töhmət ibrirlər
təşəyyüa ki, söhbət olunacaqdır. Qəbl əzbi ki, mövzunu başlayan bir mətləbi xidmətlərizə ərz edeyim ki, eşitmişsiniz və cinə xidmətlərizə ərz edirəm ki, Şəbəkəyə Zəhra Səlamullah Əleyhani mahvali yahsətdən görə bilərsiniz, Şəbəkəyə Caniyə Zəhra Səlamullah Əleyhani applicationdən görə bilərsiniz, Şəbəkəyə Caniyə Zəhra Səlamullah Əleyhani YouTube-dan görə bilərsiniz və onların içi kişvərhay Urupaydadılar, onlar eləyə bilərlər Roku TV, Cadu TV, Amazon TV və Apple TV-dən bərnamələrimizi, proqramlarımızı görsünlər. Bəqən bu iki şiyən ya Hüseyindir, bu şirk deyir. Ya Zəhran deyir, şirk deyir. Ya Əli deyir, şirk deyir. Ya Sahibə Zaman deyir, şirk deyir. Şirk bir ayrı məsələlərdir ki, xidmətlərizə ərz eləyəcəm. Bu proqramda səyim çoxdur buna olacaq ki, ayət-i Qur'anla xidmətlərizə ərz eləyim və şiə valaları cavabları olsun həm vəhabiyyətə, həm bəzi əmmamə besərlərə ki, şübhat-i vəhabiyyəti bazqu elirlər və şiə balasının zəhrində şübhə yaraldırlar. Eləyə bilsinlər, bunların cavabların versinlər. Həm ayat-i Quranla və həm rivayat Əhl-i Beyt əleyhimussalamla və həm əqlanən cavab versinlər. Vəhabiyyət bu iki həm rivayat Əhl-i Beyt əleyhimussalamla heysat bülmürlər və həm ayat-i Qurandan da uzaqdadılar. Yəni, ayat-i Qur'anı da bülmürlər. Aşinalıqları yoxdur ayat-i Qur'ana və hey damən vırırlar ki, fəqət biz Qurandan deyin. Ki, onu da qəbul eləmirlər. Hətta özləri Əbu Bəkr, Ömər, Ayşədən rivayət nəql edirlər. Hala ondan da işimiz yoxdur ayrı bərnamələrdən. Xidmətlərizə ərz olacaqdır. Hala bu iki vaqən Qur'an nə mənə deyir? Qur'an müşriki kimi mərif eləyir və vəhabiyyət niyə töhmət vırırlar təşəyyü və ayam vaqən şiyəm müşrikdir və ayam şiyə Allaha şəriç qərar veribdir. İnşallah bu bərnamədə xidmətlərizə ərz eləyəcəm. Qəbl əz bu iki ayət-i Qur'anı xidmətlərizə ərz eləyim. Bir danam Səhih-i Sənəd rivayət xidmətlərizə ərz eləyim. Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm ki, məclisimizə işıq versin, işıqlı olsun məclisimiz üçün. Əhl-i Beyt əleyhimussalam buyurur, əgər bir yerdə otumuzsuz və istisiz məclisiniz, nurani olsun, biz Əhl-i Beytin rivayətlərin bir-birizə deyin və ona görə istəyirəm məclis nurani olsun, işıqlı olsun. Ona görə bir rivayət Peyğəmbər Əkrəmindən xidmətlərizə ərz eləyim ki, Həzrəti Peyğəmbər buyurur, zikru əliyun ibadət. Əlinin zikri ibadətdir, əlinin yadı ibadətdir. Və amma ayət-i Qur'an-ı iki xidmətlərizə ərz eləyəcəm. Budur ki, ayəyi Qur'an vardı və təqo iləyhim vəsilə. Bizim qapımıza vəsilə ilə gəlin. Bu ayə-i Qur'andır. Ayə vaqən bu ayə-i Qur'an da şirk idi. Ki, Xudavəndi mütəal buyurur, mənim qapıma vəsilə ilə gəlin. Həzrəti İmam Sadiq əleyhissəlam zeyli təfsiri bu ayədə buyurur ki, bu Əhl-i Beyt əleyhimussəlam bu vəsilə ki, Xudavəndi mütəal buyurur, biz Əhl-i Beytiq, biz Əhl-i Beytiq vəsiliyik ki, sizlər eləyə bilərsiniz Allaha yaxınlaşasınız.
سوره اعراف آیه 180 بروچیم و الله بیر اسمای حسنا وارده چه خداوند تاغرن خداوند سسلین او اسماینا و یاختیم اسماینا خداوند تاغرن اسمای حسنا خداوند برور معنی اسمای حسناینا تاغرن جنم امام صادق علیه السلام برورلار Allahın yap yaxdım adlarından bizik. Biz Əhl-i Beyt əleyhimussalamıq və onlar üçün biz Əhl-i Beytə müntəsibdilər. Və heç diqqət edin, idamə rivayətdə İmam Sadiq əleyhissalam buyurur, heç ibadətim qəbul olmayacaq məcər biz Əhl-i Beytim qəbul eləyənsiz, biz Əhl-i Beyti və bizlərə mənsub olanları, əmsali Həzrəti Ummulbənin səlamullah əleyhə, Həzrəti Rubab səlamullah əleyhə, Həzrəti Zeynəb səlamullah əleyhə, Həzrəti Rüqəyyə səlamullah əleyhə, Həzrəti Əli Əsgər, Həzrəti Əli Əkbər əleyhəmə səlam, bunları qəbul eləyənsiz. Əgər biz Əhl-i Beyti qəbul eləməliyiz, heç ibadətiniz qəbul olmayacaqdı. Ayə vaqən bu ayələr şirk idi. Bu suallarım və haviyyətdən soruşuram. Ayə vaqən bu ayələr şirk idi. Siz əzizlər də olar ki, evdəsiz, əlhəmdülillah, əsr teknolojidir. Eləyə bilərsiz, əl tapasız. Bu ayələr üçün xidmətlərizəm ərz edirəm ayat Qurani, rivayat Əhl-i Beyt əleyhissəlami eləyə bilərsiniz rahatçılığla quşularınızda sərt eləyəsiniz və bu Quranları özünüz oxuyub, ayat-ı Qurani özünüz oxuyub və özünüz təhqiq eləyəsiniz bu ayələrdə. Dər mürədə vəsilə, Əhl-i Beyt əleyhissəlam vəsilədirlər ta biz Allaha yaxınlaşaq. Ayə Quran buyurur ki, o şəxsi ki, peyro və şiəyə Həzrət Musa idi və ondan, yəni Həzrət Musadan köməklik eləməyə dərxast elədi. Şiəyə Həzrət Musa idi və peyro və Həzrət Musa idi. Vəxti müşkülə düşdüm, vəxti müşkülə qaldım, Həzrət Musadan köməklik istədim. Ayə vaqən o müşrik idi. Ayə vaqən Həzrət Musanı Allahla bərabər qərar vermişdim. Axı, vəhabiyyətin əqidəsi budur ki, Allahdan sonra heç kəsdən köməklik istəməyin ki, özləri gündə neçə serilər ondan bundan köməklik istərlər. Ruzana, ruzmərrəm zindəcanlığımızda baxın görün, nə qədə bir-birimizə köməkliğimiza niyazımız vardı. Halam, bəzi niyazlar vardır ki, bu yeryüzünün adamları bizim o niyazlarımızı, bizim o köməklik istəməklarımızı eləyə bilməzlər bərabərdə eləyələr. Həmsalı bu iki tərəf uşağı olmur, uşaq istəyir. Yeryüzündə köməklik eləyə bilmirlər və mütəbəssil olurlar Əhl-i Beyt əleyhimussəlamə və Əhl-i Beyt əleyhimussəlamdan İstirlər ta Allah bunlara uşaq inayət eləsin. Allahım, Allahın yaxcitərin bəndələrinə şəfi aparırlar Əhl-i Beyt əleyhimussəlam. Allahın qapısına ta Allah yaxcitərin bəndələrinə xatir bunun hacətin bərabərdə eləsin. Ayə vaqən bu şirk idi. Və elə həman ayənin idaməsində vardır ki,
həman şəxsi ki, Həzrət Musadan köməhlik istəmişdim, sabahsı günü gəldim və Həzrət Musadan yarlıq eləmək, köməhlik istədi və onu çağırdı dadxahiyə. Vəhabiyyət bu ayələrdən uzaqdılar. Yəni, ayət-i Qurani ki, dəlalət elir təvəssülə, dəlalət elir tam. Biz Əhl-i Beyt əleyhimussalamımıza təvəssül eləyək və onlardan şifaət istəyək. Vəhabiyyət bu ayət-i Qurani görmürlər və şayət də cahilanə heç bu ayət-i Qurani oxumurlar. Əvvəli bərnamədə ərz elədim ki, Vəhabiyyət şübhə salırlar cahilanə və bir tədad cahilanə bunlara əməl edirlər. Xidmətdə ərz elədim ki, Əhl-i Beyt əleyhimussalam behtərin vəsilədirlər ta bizlər yetişaq. Xudavəndi mütəalə və Xudavəndi mütəal özü buyurur. Ətəqü eləyhi vəsilə, mənim qapıma vəsilə ilə gəlin. Şirk nə mənədir? Şirk odur ki, biz Allaha bir şəriki qərar tapaq. Allah birdir. Biz cəlaq deyək, Əhl-i Beyt əleyhimussalam Allahdırlar. Biz cəlaq deyək ki, Allahla Əhl-i Beyt bir məqamdadılar. Onda biz müşrikük. Bəli, heç vaxt əqidəyə şiyə bu deyir ki, Əhl-i Beyt əleyhimussalam Allahdırlar. Əqidəyə şiyə bu deyir ki, Allahın məqamını gətirək əşayə və Əhl-i Beytin məqamını aparaq yuxarı. Yox, bu cür deyir, bərabərdirlər. Əhl-i Beyt əleyhimussalam vəsilədirlər tabiz yetişaq Xudavəndi mütəaləm. Və amma bir ayəyi ki, Vəhabiyyət əllərinə alıblar və o ayə ilə şiəni müşriç xitab edirlər. O da budur ki, ayəyə 18 surəyə cin ki, buyurur, Məsidlər Allahınçıdır və o zamani ki, Xudavənd mütəal vardım, ayrı adamım istəmim. Bu ayənin, bilmirəm, harasından ki, Vəhabiyyə çıxardırlar ki, şiə müşrikdir. Aya biz zamani ki, Allahın qəbulluğumuz vardı, aya bir ayrı şəxsə olan Əhl-i Beyt əleyhimussalamımız, aya onlara biz ibadət edirik və aya biz qeyr az bu üçün Əhl-i Beyt əleyhimussalama təvəssül edirik və onların şəfi aparırıq Allahın qapısına, aya şiyə Allahı və Əhl-i Beyt əleyhimussalamı bir rədd edə bilir ki, siz bu ayə ilə şiəni müşrik bilirsiniz. Çoxlu şübhələr salırlar. Bir səqəm insan nəql edirdi, deyir, getmişdim Məkkiyəm, Mədiniyəm, ziyarət edirdim, kənarım, qəbri Peyğəmbər Əkrəm, otumuşdum və ağlırdım, razı niyaz edirdim, ağlırdım, deyir, Vəhabların biri çomaq əlində gəldi və məni vırdı ki, duaya, ey müşrik, sən nə iş görürsən? Deyir, mən etina eləmədim, idamə verdim. Deyir, bu 2000-ci seyri həman işi gördü. Etina eləmədim, 3000-cü günü qışqırbağırsa, 3000-cü seyri qışqırbağır saldım. Mərdum yığışdılar və mən cavab verdim ki, mən müşrik deyirəm, mən Peyğəmbərimlə razı niyaz elirəm. Deyir, mənə dedi ki, əgər vaqən sənin Peyğəmbərin diridir, denən bu livanı götürsün, qoysun o ələm. Deyir, mən qəbl az bir ki, buna cavab verəm, dedim, mən də səndən bir sualım var, deyim. Aya, sənin
ki, Allahı qəbul edirsən, aya Allahın diridir. Dedi, bəli, mənim Allahım diridir, həyidir. Dedim, pəs sən əvvəl Allahı vadənən bu livanı götürsün, qoysun o ələm, ondan sonra mən Peyğəmbərimə deyərəm. Zamanı ki, sənin Allahın diridir, mənim Peyğəmbərim də diridir. Əgər sənin Allahın eləyə bilməz, mənim də Peyğəmbərim eləyə bilməz. Və əgər sənin Allahın eləyəsə, mənim də Peyğəmbərim eləyər. Hala bu bəhslər çoxdur. Hala məndə bir teydadın rədd oldum. Bir xatırı bu iki vaxtımız az idi. Ona görə rədd oldum. Və inşallah gələn bərnamələrdə bu cür şübhələrə inşallah xidmətlərizəm ərz edilər. Allahümmə ədzəllə vəliyyəkəl fərəd. Ya Ali, mədəd.